Salyan rayon Cəsur Əliyev adına Qardili kənd tam orta məktəbində zəfər günü qeyd olunub. Tədbirdə şəhid İlkin Nəcəfovun, Rəhman Bəşirovun valideynləri və qazilər iştirak edib. Azərbaycan Respublikasının dövlət himni səsləndikdən sonra Azərbaycan Respublikasının ərazi bütövlüyünü, müstəqilliyinin müdafiəsi zamanı şəhid olan vətən övladlarının ruhu bir dəqiqəlik sükutla yad olunub. Tədbirdə çıxış edənlər tarixi qələbənin əldə olunmasında Azərbaycan xalqının fədakarlığından, ölkəmizdə ordu quruculuğu istiqamətində görülən işlərdən, Qarabağ döyüşləri əsgərlərimizin göstərdiyi şücaətdən bəhs ediblər. Sonra şəhid İlkin Nəcəfovun atası Misir Nəcəfov çıxış edərək ötən il vətən müharibəsində əldə edilən qələbənin hər bir Azərbaycan vətəndaşının zəfər yaddaşı olduğunu bildirib, ötən müddətdə şəhid ailələrinə göstərilən diqqət və qayğıdan bəhs edib. Tədbiri keçirməndə məktəb rəhbərinə minnətdarlığımı bildirirəm. Torpaqlarımızın da azad olunmasında qəhrəmanların hamısının rolu var, rəhmətləri var. Mən də bir ata kimi oğlumun az da olsa torpaqlarının azad olmasında payı var. Fəxr edirəm ki, torpaqlarımız azaddır, oğlum da iştirak edib o döyüşlərdə. Məktəb kollektivinə təşəkkür edirəm tədbir keçirdiklərinə görə. Məktəb direktoru Faiq Çobanov zəfər gününün Azərbaycan tarixinə qızıl hərflərlə yazıldığını bildirib. Bu qələbənin Azərbaycan prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev tərəfindən aparılan məqsədyönlü işlər və yürüdülən uzaq görən siyasət nəticəsində təmin olunduğu vurğulayıb. Cənab prezidentimizin qalib xalqın qalib prezidenti 3 dekabr 2020-ci ildə təsis etdiyi zəfər günü keçiririk tədbirimizi. Bu tədbir bütün xalqımızın tədbiridir və bu tədbir onun üçündür ki, bizim gələcəkdə şagirdlərimiz, gənclərimizə örnək olsun və bu qələbəmizi, xalqımızın qələbəsini gənclərimizə aşılayaq və gələcəkdə təbii ki, xalqımızın bütün dünyaya göstərdiyi bu qələbəni gələcəkdə digər qələbələrlə də biz göstərəcəyik. Qurban Vidadoğlu, Ayşən Məmmədli, Səmir Şahlaroğlu, Dünya TV.